burada da şey kardeşlerimizdi. Bura bizim çay yerimizdi, çay, çay. Ve kardeşlerdi, Fuat kardeşimiz Beylaqandandı. Üveyimizdi. Azerbaycan'a salamlar. Azerbaycan'ın yerlerin, ne derdiyim, bölmeyi olmazlar. Elbette ki. Bütün Azerbaycan'a uzak dolu salamlar. Sağ ol kardeşim. Her birde olan bütün kardeşlere, hizmet edeyen bütün kardeşlere salamlar. Şehit olanlara da Allah, Allah rahmet eylesin. Miri deyir, Şirvanlı ve biz et köyü de bu kameranın bizi gül balaları yok. Ağcabədəndən də ya Ağayev kardeşimiz. Haa, gözəl kardeşler, hər kəsə salamlar. Bütün Azərbaycan xalqına salamlar, Laçın dağlarından. Allah ürəyi burada olub, özü burada olmayanların da kömək olsun. Amin, amin. Allah cəmi bizi dua eləyir. Nazim kardeşimizi belə suvardan. Hamıya salam söyləyirəm. Bütün Azərbaycan igidlərinə eşq olsun. Və Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin, amin. Allah onların valideynlərinə səbir versin. Amin. Amin. Sağ ol ay Nazım. Bu da ki Zərdabdandı kardeşimiz. Yine. Bütün Azərbaycan əhlinə salam deyirəm. Buradan Azərbaycan bütün bölgələrə salam deyirəm. Eşq olsun Azərbaycan ordusu. Sağ ol qaqa. Bu da Subhanlı qaqa. Sağ ol Eşki. Bütün Azərbaycana salam olsun. Sağ ol qaqa, öpürəm. Bu da bayrağımız abi, bayrağımız. O bayraq həmişə başımızın üstündədir. Olacaq da inşallah. Aysman bey yetim. Aysman. Ürək sözü deyirəm. Ne qaqa? Bu gözəl yerlərdə Aysman kardeşimizi belə suvarlar. Salamlar bilən bütün rayonlara. Sağ ol qaqa. Öpürəm amı.